Emin Süleymanov, Beləsi rayonu Xərmandalı kəndindən gəlmişəm, Bakıyam. Mənim problemim bununla bağlıdır. Gəlmişəm ki, mən idmançıyam. Yəni pəhləvan kimi gedirəm də, mən idmanımı davam edirəm. Hal-hazırda Adil Əliyevə müraciət elədim. Bakıya Facebookda yazdım. O da mənə cavab yazdı. Dedi, gəl yanıma kömək eləyəcəm. Getdim yanına. Getdim, görüşdüm. Dedi, gəl idmanı davam eləyəsən. Səhə işlə təmin edin. Ondan sonra bir xəbər olmadı. Nə işlə təmin elədi, nə işlə təmin elədi. Xəbər olmadı. Mən də istəyirəm ki, Azərbaycan bayrağın zirvələrə qalxıcam. Kölgədə qalmayam. İdmanımı davam edəm. Bunun üçün sizə müraciət edirəm. Xahiş edirəm sizdən. Mənə dəstək olun, mən də irəli gedim. İdman bayrağına. İdmançı olmaq istəyirəm mən də. İdmançılar kimi gidib Azərbaycan bayrağın zirvələrə qalxmaq istəyirəm. Maddi cəhətdən də imkanım zəifdir. Özüm hal-hazırda masajda qalıram. Firmada işləyirəm. 200 manat maaş alıram. 200 manatla mən hara gedim çıxım? Mən də istəyirəm ki, kölgədə qalmayam. Azərbaycan bayrağın zirvələrə qalxıram. Onun üçün sizə xahiş edirəm sizə. Mənə dəstək olun, mən də idmanımı davam edirəm.